Salam. Dəyərli SNTV izləyiciləri, hər birinizi salamlayıram. Sizlə mən siyasi bloqer Orxan Ağayevəm. Bəli, Bülbül İlham Əliyev necə Avropa yolunu yox, Rusiya yolunu seçdi? Bu haqqda danışacağam sizinlə. Bilirsiniz ki, İlham Əliyev 2003-cü ildə hakimiyyətə qan yolu ilə gəlib və buna da birbaşa dəstək olan Rusiya Federasiyasının prezidenti Vladimir Putin oldu və İlham Əliyevin çoxsaylı mülkləri Rusiyada yerləşir. Eləcə də fabrikləri, zavodları, BTB bankı Rusiyaya məxsusdur. Bilirsiniz ki, BTB həm Vladimir Putinin, həm də İlham Əliyevin bankıdır. Və İlham Əliyev Rusiyada çoxlu kapital qoyub və Rusiyanı seçməyə də məcburdur. Bu günləri Avropa ona sərf eləmir. Nəyə görə? Çünki İlham Əliyevin bu günləri hakimiyyətdə qalmasına məs Rusiya Federasiyasının prezidenti Vladimir Putin yardımçı olur. Bilirsiniz ki, bunların çox gözəl ilişkiləri var aralarından belə su axmır. Çünki İlham Əliyev hər ay Vladimir Putinin dolyasını verməkdədir və qızına dəbdəbəli Ribrovkada, eee, deməli Vladimir Putin evinə üzbəsiz üz, Leyla Əliyevanın evi var. Ondan sonra Leyla Əliyevanın yanında düz evinin bөрündə balaca Heydər Əliyevin evi var. Azərbaycan xalqından oğurlanan pullar çox bir faizi Rusiyadadır. Belə deyək, el dili ilə desək, Aboroddadır. Deməli, ondan sonra keçirik İlham Əliyevin növbəti fırlıqlarına. İlham Əliyev Avropanı aldadır ki, mən demokrat olmaq istəyirəm və xahiş edirəm sizlərdən ki, Avropada nə qədər siyasi muhacirlər var, hamısını göndərin Azərbaycana. Azərbaycanda dolanışıq yaxşıdır. İnsanlar hamısı işləyirlər, hamısı fəravan yaşayırlar və Azərbaycan xalqının heç bir problemi yoxdur və Azərbaycan xalqı gözəl və fəravan yaşayır. Təbii ki, bu ağ bir yalandır. İlham Əliyevin siyasəti iyrənc bir siyasətdir. İlham Əliyev Avropanı yox, məhz Rusiya yolunu gedir. İlham Əliyev ona görə Rusiya yolunu gedir ki, İlham Əliyev diktatordur. İlham Əliyev diktator olmaqla yanaşı Azərbaycan xalqının qatilidir. Bilirsiniz ki, Azərbaycanda polislər İlham Əliyevin bu günləri hakimiyyətində ən böyük rol oynayırlar. İlham Əliyevin böyükləri hakimiyyətdə qalmasının 2 səbəbi var. Həm Rusiya prezidenti Vladimir Putin, həm də ki Azərbaycan polisi İlham Əliyevi qorumaqla. Yəni İlham Əliyev Azərbaycan polisinə təlimat verib ki, əgər hansısa bir xalq qalxarsa, döyün, öldürün, Azərbaycan xalqının gözünə qorxudun ki, xalq cəhd edəməsin ki, mitinqlərə çıxmağa aksiyalar eləməyə, birgə toplaşmalara. Əziz izləyicilər, bu nəyə görədir? Bu ona görədir ki, İlham Əliyev hesablayıb ki, Mehriban Əliyev də prezident olsun, ondan sonra da ötürsün oğlu Heydər Əliyevə. Bəli. Yəni bu Əliyevlər rejimi davam eləsinlər. Azərbaycan xalqının qanla sobursun ular. Avropaya isə hər gün allatmaqdadır ki, bəli, biz Sürətim etləyirik Avropalaşmağa. Azərbaycanda demokratiya var, Azərbaycanda söz azadlığı var, Azərbaycanda azad media var və mən özümü tutub İlham Əliyevə demək istirəm ki, görə Azərbaycanda demokratiyanın d hərfi varsa, nəyə görə bu günləri Azərbaycanın e, belə deyək də 130-dan yuxarı siyasi məhbusu var? Nəyə görə e, bloqer Elvin Useyev Ukraynadan Sokarın əli ilə oğurlanır? Azərbaycana gətirilir və Azərbaycanda işgəncələr verilir ona və günahsız yerə onu 8 il həbs eləyirsiniz. Nəyə görə Qarabağlı Tahir Heydərov öz Qarabağını tələb elədiyinə görə onu şəhrliyərək 2 il yarımlıq siz ona həbs kəsmişsiniz. Hardadır bu demokratiya? Nəyə görə Əfqan Sadıqovu Həbs edirsiniz. Niyə görə onu şərlənmisiniz? Niyə görə e, jurnalistlərimizi, bülləri həbs edirsiniz? İçəridə onlara işkəncələr verirsiniz, hə? Nə üçün? İlham Əliyev, əgər Azərbaycanda demokratiyanın D hərfi varsa, niyə görə bülləri Azərbaycan vətəndaşları açıq şəkildə öz etirazlarını bildira bilmirlər? Niyə görə bülləri Azərbaycanda müxalif partiyaların İstər Azərbaycan KP, istər Müsavat partiyasının rəhbərləri mitinq çağırma eləyə bilmirlər. Kimdir bulara mane olanlar? Təbii ki, Azərbaycan hökuməti. Təbii ki, Azərbaycan hökuməti bütün müxalifətin belə deyə də əllərini, qollarını bağlayıb, onların aktivistlərini həbs eləyib. Nə üçün? İlham Əliyevin diktatorurasının uzadılması üçün İlham Əliyev özü də bilir ki, diktatordur. İlham Əliyev özü də bilir ki, Azərbaycan xalqını məs məhfəd yolçarı eləyib. Azərbaycan xalqının belini qırıb, Azərbaycan xalqının hissləri ilə oynayıb. İlham Əliyev Azərbaycanlıları məhfələmə elə məşğuldur. İlham Əliyev, sən deyirsən ki, bəs Azərbaycan demokratik bir dövlətdir. Azərbaycanda söz azadlığı var. Hansı bu söz azadlığı? Hansı sizin azad media? Niyə görə azad medialara imkan yaratmırsınız ki, Azərbaycanda öz çəkilişlərini etsinlər, azad jurnalistlər öz çəkilişlərini etsinlər, şəffaflıq var etsinlər? Hə? Niyə görə onları həbs edirsiniz? Niyə görə onları döyürsünüz? Polad Aslanov jurnalist. Məs bu jurnalisti İran ajanı adlandıraraq siz həbs eləmisiniz və ona 14 il mi iş qəsmisiniz. Utanmırsınızmı? Sizin abrınız, həyanınız yoxdurmu? İnsan jurnalistdir və o insanı siz İran ajanı olaraq siz həbs eləmisiniz. Bizlərə də ermənilərə ehtiyacmış kimi təqdim edirsiniz insanlara və insanları aldatmaqla məşğul olursunuz. Ay Əzəbə, biz Ermənlərə işləyiriksə İlham Əliyev, siz kimlərə işləyirsiniz? Əgər Ermənlərə işləyiriksə, müharibə vaxtı Azərbaycan xalqının yanında olmazdıq. Öz əskərimizin, öz zabitimizin yanında olmazdıq. Amma sən İlham Əliyev, müharibə vaxtı Rusun yanında oldun. Azərbaycan xalqının deyil. Sən Xocalını, Xankəndini, ondan sonra Xoçavəndi <laughs> Çox üzr istəyirəm. Ağdərənin adını belə çəkmirsən. Çünki ora bilirsən ki, Azərbaycan torpağıdır, amma Ruslara verdin oraları. Çünki sənin xazenin rusdur. Sən bu günləri rusların siyasətini Azərbaycanda aparırsan və sən Azərbaycanın müstəqilliyini əlindən almısan və bu günlər Azərbaycanlılar deyə bilməz ki, biz müstəqilik. Çünki Azərbaycan ərazisinə sülh məramlı adı ilə sülh məramlı adı ilə rusun bazası yaradılıb Azərbaycan torpağında və bu da onun sübutudur ki, sən həqiqətən də Ruslara köləlik edirsən, nökərlik edirsən. Sənin hakimiyyətin Rusiyadan aslıdır. Rusiya sənə nədirsə, onu Azərbaycanda icra edirsən. Siz Azərbaycan xalqının düşmənisiniz. Müdafiə Nazirliyinin baş qərargah rəisi Nəzməddin Sadıqov hamı bilirdi ki, rusun ajanıdır. Siz o ajanı çıxardıb digər ajanını onun yerinə təyin elədiniz. O da həçən oldu Vladimir Putindən görüşdən gələn kimi onu vəzifədən uzaqlaşdırdınız. Bəs Və Nəzəməddin Sadıqovun törətdiyi əməllər, törətdiyi cinayətlər, xalqdan oğurladığı pullar kimin hesabına yazılmalıdır? Bu hesabı niyə xalqa təqdim eləmirsiniz? Niyə Azərbaycan xalqı məariflənməlidir. Niyə Azərbaycan xalqı məlumatlanmamalıdır ki, bu OJ-ın axırı necə oldu? Niyə görə bu günlər o OJ-an əlini, qolunu sallayaraq və ə, qətillərdə əli olan bir kəs azad gəzməlidir? Bu Nəcibəddin Sadıqov Azərbaycan xalqının 1 nömrəli xəyanətçiliyidir xeyanətçilik eləyib və sən də buna göz yumursan İlham Əliyev və sənin də sonun gəlib çatacaq. Bəli, sən Avropaya deyil Rusiyaya inteqrasiya eləmisən. Çünki sən onlardan aslasan, sən Vladimir Putinin köləsisən və sənin də axırın tez bir zamanda gəlib çatacaq. Azərbaycan xalqına isə Bir söz demək istəyirəm. İlham Əliyevlə heç vaxt irəli gedə bilməyəcəksiniz. İlham da getsəniz, getsəniz, yalnız bataqlığa və məhfə düçar olacaqsınız. Əziz Azərbaycanlılar, ayılın. Ayılın ki, nə Qaraqabğ alınıb, nə də biz azad yaşayırıq. Müstəqilliyimiz də sual altındadır. Bunu İlham Əliyevdən tələb eləyin ki, xalqa çıxıb açıqlama versin və xalqa çıxsın açıqlama versin ki, nəyə görə Xankəndi, Ağdərə, qan yaddaşımız Xocalı, Xocavənd işğal altındadır və Rusiyalı işğalı altındadır. Eləcə də orada ermənilər yaşayır. Mənim torpağım nəyə görə tam azad edilmiyib? İlham Əliyev hünəri çatarmı buna cavab verməyə əcəba? İndi isə şəhərlərdə özünüz bildirin. İlham Əliyev fərarlıdır. İlham Əliyev əskərlikdə olmayıb necə o ali başkomandan ola bilər? Əskərlikdə olmayan ali başkomandan ola bilərmi? Ya hə, ya yox. Şərh bölümündə bildirin və insanlar da görsün ki, siz həqiqətən də düzgün qərar verirsiniz. Buyurun. Ancaq səmimi olaq. İşqal altında olan torpaqlarımızı İlham Əliyev niyə azad eləmədi və İlham Əliyev niyə Avropaya yox, məs Rusiyaya inteqrasiya eləyir? Mən sadaladım nəyə görə? Orda onun biznesləri var. Orda onun mülkləri var. Orda onun zavodları var və bankı var. Bəli, bu yzdan Azərbaycan xalqı sən kasıbsan və sən kasıb qalacaqsans, heç vaxt irəli gedə bilməyəcəksən. Nə qədər ki İlham Əliyev, eləcə də Əliyevlər, Paşaevlər bu hakimiyyətdədir. Əgər öz haqqını tələb eləmək istəyirsənsə, sən meydanlarda olmalısan. Sən əliyevləri devirməlisən, paşayevləri devir devirməlisən ki, öz haqqlarını ala biləsən və Avropaya inteqrasiya eləyəsən və xoşbəxt gələcək səni gözləyir, əziz azərbaycanlılar. Ona görə də birləşin, yumruq kimi bir yerə vurun ki, hədəfinizə çatasınız. Yoxsa bu hədəfə çatmasanız, bunun axırı Azərbaycan işğal altında olmaq deməkdir. Sağ olun, salamat kalın.